Ben necelliyim ki bu ölsün? Necelliyim bu? Gel lan. Pap budu da oyun. Papçı budu. Oy. UMP mənim demək olar ki 80% istifadə elədiyim ikinci silah olur M4-dən sonra və mənə elə gəlir ki əsl onun yeridir hal-hazırda. Hər kəsdən bir like dostlar. Hələ də like eləməmsizsə bir dənə like gözləyirəm sizdən. Gel. Oh! Mən niyə divar arxası ölürəm? Axı mənim MS-im niyə belədir? Cover me! Əla, əla, super. Əla oyun gedir. Reloading. Necə, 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 niyə ölməyəsən axsan? Deyəsən mən 60 FPS-lərə də oynaya bilmirəm. Necə olur ki bu Elnur məni UMP-də vura bilir? Deyə gəlim. Free fire elədim. Yenə də xeyri yoxdur. Oy qəşəng. Like, like, like dostlar. Hələ də like eləməmsizsə bir dənə maraqlı bir dənə yorum da yazın videonun altına. O fikir ver, necə uçur? Yenə mi fikirləsən sən, bala? Bəs niyə ölməyəsən ki? Sən yəni niyə ölməyəsən? Nə baş verməlidir həyatda ki? Ba fikir ver, fikir ver. Ba mən necə eləyim ki bu ölsün? Necə eləyim bu canına ba bir dənə? Allah Allah. Ha, nəhayət ki, öl dolo da. Allah haqqı bu internet bezdir deyə bu 44 deməs nədir? Gələ, gələ. Pap budur da oyun, papçı budur. Bundan artıq papçı nə olacaq ki?
Oy. Yani necə düşmədi neysen? Qardaş, sən necə düşmədin axı? Sən düşməliydin orada uca çoxdanla. The match is over, and the blue team is in the lead. No mercy! Yine de düştü. Geçenler, geçen. Çok rezil etti. Uyda. Fikir ver. Güllə getmir də. Yəni bu insana güllə dəymək istəmir. Enemy down. Cover me. Reloading. Uşaqlar, sizcə bu oyun kimin xeyrinə qutaracaq? Və buna bax, buna bax. Ay, 182. Yani bu tür fight'tan sonra sen neyse. Araştırmak lazımdı. Yok, yok, yok. Eleme böyle. Şengel Nur. Nice shot. Oy, qəşəng, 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 əla. Cover me. Reloading. Oy. Bu neydi lan? Uy. Ver bana görme o silah. Reloading. Joystick kaçtı ya. Bu nedi? Bu nedi? Niye böyle deyir? Ola bezlenirsen sen.
The red team doesn't have a lot of time left. Geschenk. Yapıyorum. Geçen, geçen, geçen. Bence bura kadar dostlar. Elnur'la hansı silahda VS atmağımızı istəyirsinizsə dostlar, bu videonun altında yazın və mən mütləq şəkildə yenə VS atacağım siz dediyiniz silahda. Ona görə hələlik özünüzə yaxşı baxın, yeni videolarda görüşərik. Bye bye.